Bize verilip ki gx beraberdi. X'i 2'ye vururuz ve 1 çıkarız. Böl x üstelik 3. Bunu esasen videonu dayandırıp g'nin tersini tapmaya cəhd edin. Gx'in tersi. Bu neye beraber olacak? Yaxşı, düşünürüm ki tapabildiniz. Küçük bir hatırlatma edim ki, burada ters funksiyadan söhbət gedir. Bu təyin oblastı olsun, yəni x-ə verə biləcəyimiz qiymətlər olsun. Belə ki, bu təyin oblastıdır və g-nin ala biləcəyi qiymətlər də qiymətlər çoxluğudur. Belə ki, bu qiymətlər çoxluğudur. Verilmiş hər hansı bir x qiyməti g funksiyasında, gəlin bunu başqa rəng eləyək. G funksiyasında bir nöqtəyə uyğun olacaq. Gəlin G-ni sarı ilə göstərək. Belə ki, təyin oblastından hər bir qiymətlər çoxluğunda bir qiymətə uyğundur. Belə ki, bu x-dirsə, bu qiyməti biz Gx hesab edə bilərik. Bu, G funksiyasını ifadə edir. Ters funksiya isə əksinədir. Ters funksiyasında qiymətlər çoxluğundan bir qiyməti təyin oblastından bir qiymətə uyğun etməliyik. G funksiyasının tersi də belədir. Beləliklə, bunu bir çox yolla həll etmək olar. Əgər desək ki, baxın, gəlin sadəcə deyək ki, Y bərabərdir GX-a. Belə ki, artıq bu nöqtəyə sadəcə Y deyə bilərik. Beləliklə, bu ifadədə X-imiz var. Biz X-i 2-yə vururuq və 1 çıxırıq. Sonra isə X üstəgəl 3-ə bölürük. Sonra isə bizə deyilir ki, buna uyğun GX neçədir? Yəni, buna uyğun Y neçədir? Bəs bizə Y, yəni GX verilsə, onda X-i necə tapa bilərik? Yaxşı, biz sadəcə X-i tapmalıyıq. Elə isə, gəlin edək. Əgər Y bərabərdir 2X çıx 1 böl X üstəgəl 3-dürsə, onda gəlin X-i tapaq. Beləliklə, biz bilirik ki, istənilən Y üçün uyğun X tapacağıq. Bunu necə edəcəyik? Yaxşı, hər iki tərəfi x üstəgəl 3-ə vura bilərik. Bunu etsək, alırıq ki, y vur x üstəgəl 3 bərabərdir 2x çıx 1. Mən sadəcə hər iki tərəfi x üstəgəl 3-ə vurdum. Bu tərəfi də x üstəgəl 3-ə vuraq. x üstəgəl 3, x üstəgəl 3 ilə ixtisar olunur. İndi isə gəlin baxaq. Gəlin görək nə edə bilirik. Belə ki, y-i paylaşa bilərik. Y-i paylaşaq. Beləliklə alırıq ki, y vur x, üstəgəl 3y bərabərdir 2x çıx 1. Xatırladım ki, biz x-i tapmağa çalışırıq. Ona görə də bütün x hədlərini tənliyin bir tərəfinə keçirək və x-siz hədləri də digər tərəfə keçirək. Gəlin bütün x-ları sol tərəfə keçirdək və bütün x-siz hədləri də sağ tərəfə keçirək. Mən bundan qurtulmaq istəyirəm, çünki bunun x-i yoxdur. Ona görə də bu tərəfdən 3y çıxacağım. Çıx 3y. Sağ tərəfdə isə bundan qurtulmaq istəyirəm. Çıx 2x. Burada da yazacaq. Çıx 2x. Beləliklə alırıq ki, gəlin biraz aşağı sürüşdürək. Beləliklə, yx çıx 2x bərabərdir. Y çıx 2 vur x. Bunlar ixtisar olunur. Bərabərdir 2x çıx 2x. Gəlin bunu da ixtisar edək. Onda burada 1 çıx 3y qalır. 1 çıx 3y. İndi isə gəlin x-i tapaq. Sadəcə hər iki tərəfi y çıx 2-yə bölməlisiniz. Y çıx 2. Onda alırıq ki, x bərabərdir 1 çıx 3y böl y çıx 2. Bunu həll etməyin başqa yolu isə x bərabərdir bu ifadəyə, bu da bərabərdir gy tərs funksiyasına. Bizə y verilmişdi. Bu qiymətlər çoxluğundan y verilmişdi. Mən onu bu funksiyada yerinə yaza bilərəm və yazdıqda uyğun x-i alacağım. Yəni, uyğun x-i tapa bilərik. İndi isə biz gy-in tərsini tapmalıyıq. Gx-in tərsini tapırıq. İndi isə biz gy-in tərsini tapmırıq. Gx-in tərsini tapırıq. Gəlin xatırlayaq ki, bu funksiyanın içindəki dəyişən təsadüfən seçilib. Yəni, mən sadəcə dedim ki, gəlin buna y deyək və beləliklə ona y deməyə başladıq. Və bu da aldığımız nəticə. Biz təyin oblastını A ilə də işarə edə bilərdik. Onda bu, 1 çıx 3a böl a çıx 2 olacaq. Yəni daha aydın izah edeyim. Beləliklə, gy funksiyasının tərsini tapdıq. Burada mavi ilə yazdığım üçün gəlin burada da mavi ilə yazaq.
Beləliklə, əgər GY-in tərsini yazsaq, mən sadəcə əldə etdiklərimizi yenidən yazıram. Bərabərdir 1 çıx 3Y böl Y çıx 2. Bu, istənilən dəyişən ola bilər. Yəni, biz deyə bilərik ki, G, smiley-in tərsi bərabərdir 1 çıx 3 vur smiley böl smiley çıx 2. Yaxud da əgər təyin oblasını x ilə işarə etmək istəyiriksə, onda sadəcə yaza bilərik ki, gx bərabərdir 1 çıx 3x böl x çıx 2. Beləliklə, nəhayət bitirdik. Siz deyə bilərsiniz ki, bu biraz çaşdırıcı oldu. Çünki biz təyin oblasının qiymətini x ilə işarə etdik. Hansı ki, bayaq y dəyişəni ilə ifadə etmişdik. Bu doğrudur, amma xatırladım ki, bu dəyişənlər sadəcə olaraq işarə etmək üçündür ki, həll edə bilək. Yəni, onlar sadəcə təyin oblasının qiymətlərini işarə eləmək üçündür. Beləliklə, tərs funksiyasının təyin oblasına x, smiley, y və ya a, b, c, d və s. nə istəsəniz yaza bilərsiniz. Lakin burada bizdən tərs funksiya gx şəklində istənilir. Ona görə də biz təyin oblasının qiymətini x ilə işarə etdik. Hər nə isə, təyin oblasının qiyməti x ilə işarə edək. Beləliklə, bu geri olaraq tapılan uyğun nöqtələrin ifadəsidir. İndi isə bunu başqa cür düşünək. Çünki ola bilsin ki, siz nə etdiyimi anlamadınız. Desək ki, y bərabərdir g funksiyasının tərsinə, onda biz sadəcə x və y dəyişənlərinin yerini dəyişirik. Bunu həll etməyə başlayanda sadəcə x və y-lərin yerini dəyişə bilərsiniz. Biz də elə həllin son mərhələsini belə etdik. Yerini dəyişdikdən sonra isə y-i tapmağa çalışın. Onda da eyni nəticəni alacaqsınız. Beləliklə, deyə bilərsiniz ki, y bərabərdir g-nin tərsinə. Ona görə də hər iki yolu cəhd edin.